Manipülasiya bir insanın, diğer bir insanın davranışını şuurlu şekilde gizli idare etme prosesidir. Yani manipülasiya beşer cemiyeti yaranandan olup, sadece manipülasiyanın belə deyək de bugün manipülasiya etmək resursları artıb. Xüsusən texnoloji əsrdə, informasiya əsrində insanların manipülasiyaya məruz qalma ehtimalı daha da çoxalıb. Bu istər şəxslər arası münasibətlərdə, biz buna ailə münasibətlərində də manipülasiya olur, iki insan arasında münasibətlərdə də manipülasiya olur və kütləvi hallarda da manipülasiya prosesinə insanlar məruz qalır. Amma burada önəmli olan nədir? Bir insan manipülasiyanın nə olduğunu anlamalıdır və bu manipülasiyadan qorunmaq üçün hansı qabaqlayıcı tədbirləri görmək lazımdır. Bunu özü üçün aydınlaşdırılmalıdır və yaxşı manipulyatorlar daha çox çalışırlar ki, insanların emosional sferasına təsir göstərsinlər. Dünyada və yaxud ətrafımızda tanıdığımız insanlar, hansı ki onlar daha çox, belə deyək də, gizli şəkildə insanların davranışını idarə edirlər, o insanlar ki, onlar daha çox insanların emosional sferasına, onun duyğusal sferasına təsir göstərirlər. Və bu duyğusal sferanda biz, belə deyək də, orada ilə siqnallar var ki, o heç zaman öz aktuallığını itirmir. Deyək ki, bir insan ağlayırsa, ətrafda olan insanlar nə fikirləşirlər? Bu insana kömək eləmək lazımdır. Bu insana dəstək olmaq lazımdır və bu insan çətin bir durumdadır. Bir insan gülürsə, biz nə fikirləşirik? Demək ki, bunun əhvalı yaxşıdır. Və belə deyək də, bu insanla ünsiyyətdə, davranışda qorunmaq, çəkinmək lazım deyil. Və bunun fonunda digər, belə deyək də, geniş yayılmış manipulyasiya formaları var ki, insanlar zaman-zaman şəxsi və iş həyatında bundan istifadə edirlər. Və az öncə də qeyd etdiyim kimi, informasiya əsrində insanların manipulyasiyaya məruz qalma ehtimalı daha çoxdur. Ona görə də biz birinci növbədə qarşı tərəflə ünsiyyət prosesində daha diqqətli olmalıyıq və ünsiyyət prosesində çalışmalıyıq ki, müəyyən qədər fasilələr verək. Çünki yaxşı manipulyatorlar ünsiyyət prosesində çalışırlar ki, fasilə verməsinlər və onların əsas məqsədi də qarşı tərəfi təsir altına salmaq və onları gizli şəkildə onların davranışını və yaxud hansı qərar vermə prosesinə müdaxilə etməkdir. Yəni, bunu bilinci şəkildə manipulyatorlar həyata keçirirlər. Bir qisim insanlar da var ki, onlarda bu düşünmədən bilincaltı baş verir ki, bu insanların yaradılışı belədir ki, bu insanlar ətrafda olan insanları çox rahat şəkildə təsir altına sala bilirlər. Və bunlarda daha çox ekstravert insanlarda biz daha çox müşahidə edirik. Ona görə də manipulyasiyaya məruz qalmamaq üçün biz manipulyasiya haqqında daha çox şey bilməli, öyrənməli və çalışmalıyıq ki, öz həyatımızda həm manipulyasiyaya məruz qalmayaq və eyni zamanda indi o manipulyasiyanın da elə formaları var ki, yəni buna belə deyək də, ziyansız manipulyasiyadır ki, onlarda da lazım olan məqamlarda istifadə edə bilək. Yəni, hər şey burada da niyyətə bağlıdır. Yəni, bir insan xoş niyyətlə qarşı tərəfi təsir göstərirsə, onun davranışını idarə edirsə, burada heç bir pis niyyət yoxdursa, yəni bunu keçmək olar. Ancaq pis niyyətlə olanda şübhəsiz ki, o insan həyatında böyük problemlərə yol aça bilir.